Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadə bugün ürək tutmasından dünyasını dəyişən Hacı Şahin Həsənli ilə bağlı paylaşım edib. Şeyxülislam sosial şəbəkə hesabında bildirib ki, Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının üzvü ilahiyatçı Hacı Şahin Həsənli haqqın dərgahına qovuşub. Yaxınlarına, sevənlərinə Allahdan səbir diləyirik. Allah rəhmət eləsin, ruhu şad olsun deyə Paşazadə qeyd edib.